Hər vaxtınız xeyir olsun. Mənim satışda olan Kitay modellərinin çoxu satıldı. Fərhad qardaşımıza çox sağ ol deyirəm. Allah can sağlığı versin. 4 dənə Tofaş, Baltika, UAZ, bir də Kenzi Elantranı aldı. Qalıb indi axırında bir dənə bu. Hyundai Elantra qırmızı metalik. Avtomobil boyası rənglənib. Kantları işlənib. Arxa şüşə tonirovka olunub. Bir dənə də belə Rastar firmasının 1.43 ölçüdə Range Rover modeli var. Model belə yaxşı vəziyyətdədir. Bir-iki dənə yerdə cüzi defekti var. Bax burada rəngi atıb. Görürsüz. Bir də bu buferdə. Yəni, bu modeli bu vəziyyətdə də sata bilərəm. Əgər kim istəsə ala bilər. Təbii ki, qiymətdə endirim eləyərəm bu defektlərə görə. Rəngini dəyişmək də olar. Kodla avtomobil boyası da vurula bilər. Original Range Rover 1.43 ölçüdə. Ətraflı məlumat üçün WhatsApp-a yaza bilərsiniz. Xeyirli olsun.